Ümumiyyətlə insanlarda belə bir düşüncə var ki, qızım hələ aybaşı olmayıb, amma sinələri inkişaf edir, sinələri böyüyür. Deməli, qızımda cinsi inkişafda heç bir problem yoxdur. Ümumiyyətlə bu fikirlə nə dərəcə razısınız? Valideyn nə bilim bunu uşağı oğlan olaraq böyüdür, amma halbuki qızdır və sonrasında cinsi inkişaf heç bir formada inkişaf eləmir 13-14 yaşına gələndə. Bu zaman ayılır ki, bu uşaqda niyə görə getmir cinsi inkişaf? Uşaq hara, cinsi inkişaf hara? Ya bu uşağın hələ 1 yaşı var. Bəzi oğlan uşaqlarında süd vəzisi belə yarana bilər, süd belə gələ bilər. Bəs nədir yəni bu valideynləri uşaq endokrinoloquna getməyə çəkindirən? Süd vəzisi yaranan, cinsi inkişafı yaranan uşaq həmin dövrdə bu o normaldır. Çünki hormonları aktivləşib orada normal olaraq, sonradan zaten o sönür. Hal-hazırda bu marketlərdə satılan toyuqlar, soya və yaxud da hər hansı bir vitaminlər uşaqlarda cinsi inkişafı ləngidir. Bu fikrin hansısa bir elmi əsası varmı? Əgər bir uşaq qidalanırsa, meyvəsini yeyir, ətini yeyir, bu uşağa əlavə bizim vitamin qida əlavə verməyimizin ehtiyac yoxdur. Salam. Sağlıq saatına baxırsınızsa saata baxmağa ehtiyac yoxdur. Çünki sağlam həyatın zamanla yarışı bitməz. Biz də bu zamana sizin sağlamlığınız fonunda dəyər qatırıq. Sağlıq saatının bugünkü qonağı həkim pediatr endokrinoloq, uşaq endokrinoloqu Aygün Musayevadır. Salam Aygün xanım, necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Dəvətiniz üçün çox minnətdaram. Bugün düşünürəm ki, çox aktual mövzular haqqında danışacağıq. Mən də öz sıramda sizə təşəkkürümü bildirirəm dəvət qəbul edib gəldiyiniz üçün. Bugün uşaqların ümumi olaraq endokrinoloji müayinələrindən, həmçinin uşaqların həm qız, həm oğlan uşaqlarının cinsi inkişaf mərhələlərindən və müəyyən bir inkişaf periodlarından danışmağı planlayıram. Ümumiyyətlə hal-hazırda yaşadığımız cəmiyyətdə uşaq endokrinoloquna hansı zamanlarda, yəni hansı dövrdə artıq müraciət olunmalıdır, müraciət başlanmalıdır və bunu valideynlər sizcə hələ də Azərbaycanda bir panika kimi görürlərmi ki, mən uşağı niyə indidən uşaq yaşından, körpə yaşından uşaq endokrinoloquna aparmalıyam? Yəni deməyə çalışdığım budur ki, uşaq endokrinoloquna getmək hansı müddətdə, hansı dövrdə məhz panika yox da profilaktika sayılır və valideynlərlə ümumiyyətlə aramız necədir yəni? Sondan başlayıb əvvələ doğru getmək istəyirəm. Valideynlərlə aramız kontakt qurduqdan sonra yaxşı olur. Gələndə ilk gəlişlərində qorxu ilə gəlirlər ki, görəsən uşaqda nə olacaq? Çünki profilaktika zamanında yox, iş işdən keçəndən sonra bir çox zamanda gəlirlər və əslində nəticənin belə deyək də, əgər nəticə yaxşı olursa, onların qorxduğu şey olmursa, bunda artıq dostlaşırıq. Amma digər halda isə valideyn təbii ki, yenə qorxusu davam etdiyinə görə bir qədər onlar üçün bu yenə də stressli bir proses alır. Amma nə zaman valideynlər bir uşaq endokrinoloqa müraciət etməlidirlər? Əfsuslar olsun ki, hələ də bizim ölkəmizdə uşaq endokrinoloqunun yeni yayılmağa başladığı üçün valideynlər yanlış gedirlər. Yəni uşaq endokrinoloq əvəzinə böyük endokrinoloqa müraciət edirlər və yaxud da pediatra, başqa ixtisaslar və yaxud da internetdən axtarıb ChatGPT-dən, Google-dan özlərindən belə deyək də öz düşüncələri ilə uşağı idarə etməyə çalışır. Amma uşaq endokrinoloquna aparaq, bir o bu uşağa baxsın, diaqnozunu qoysun, bunu düşünmürlər. Və sualınıza yenə qayıtsaq, nə zamandan gəlməlidir? Əslində ilk doğulduğu gündən ən azından ildə bir dəfə uşaq endokrinoloq müayinəsində profilaktik olaraq olmaları lazımdır. Nə üçün? Çünki endokrinoloji xəstəliklər bir çox zaman səssiz gedirlər və valideyn artıq ayıldıqda ki, bu uşaqda bir xəstəlik var, dediyimiz kimi iş işdən keçmiş olur. Bu indi vurğuladınız ki, məsələn, hər il uşaq doğumundan sonra artıq hər il bir dəfə də olsun profilaktik bir müayinəyə gəlməlidir. Bəs nədir yəni bu valideynləri uşaq endokrinoloquna getməyə çəkindirən, qorxan bir bu məsələ? İkinci də ki, ən çox hansı problemlərlə yaxınlaşırlar məhz ilk dövrlərdə, yəni ilk yaşlarda? Azərbaycan üçün hələ bir statistika yoxdur. Özümdə hələ belə bir kiçik statistika belə deyək də çıxartmağa çalışsam, mənə müraciət edən əksəriyyəti boy qısalıq şikayəti ilə gəlirlər və bu bütün yaş qruplarına aiddir. Kiçik yaş qrupunda gələn müraciətlər əslində mənim praktikama yox, dünya üzərinin praktikasına baxsaq əslində cinsi inkişafla bağlı gəlir. Amma nə üçün öz praktikama demədim? Çünki bizdə valideynlər cinsi inkişafla bağlı həkimə ən sonda artıq 10-15 yaşına və s.
bu zamanda müraciət etməyi planlayırlar. Halbuki dediyimiz kimi doğulan andan uşaq endokrinoloqa müraciət etməkləri lazımdır. Amma bu dövrü atlayırlar. Yəni bizim ölkəmizdə tək məndə yox, digər həkimlərimizə də baxsaq, onlar da eyni qaydada həkimə müraciət etməyi, uşaq endokrinoloqa müraciət etməyi yayınırlar və ta ki artıq cinsi inkişafına ləngimə bütün problemlər özünü göstərir. 15-16 yaşına çatdı bu dövrdə. Hətta deyərdim ki, həmin dövrdə belə də uşaq endokrinoloq yerinə fərqli ixtisaslara, mütəxəssislərə müraciət etmək daha üstün tuturlar. Bəs həmin o müddətdə, deyək ki, ilkin hələ təzə doğuldu, uşaq artıq müddət keçdi, deyək ki, 6 ay, 8 ay, 10 ay, artıq 1 yaşına çatır, gəlir endokrinoloqa. Siz ən çox hansı müayinələrdən onu keçirirsiniz, hansı analizləri məhz istəyirsiniz ki, məsələn, 15 yaşlı bir yeniyetmənin xəstəliyi ilə 1-2 yaşlı körpənin xəstəliyi aşağı-yuxarı eyni olmur. Yəni, hər yaşında, belə deyim, hər yaşa görə müəyyən xəstəliklər formalaşır, yaş artdıqca falan. Yəni, o ilkin yaşlarda hansı problemlər üzə çıxa bilər ki, məhz sırf ən çox həmin o müayinələri, həmin o testləri istəyirsiniz? Əslən baxanda 15-16 yaşında çıxacaq xəstəliklərin növbərəsi doğulan vaxtdan bir çox zamanda olur. Hansı ki, genetik bağlı olanlar və yaxud da cinsi inkişafın ləngiməsi ilə, cinsi inkişafın yetərsizliyi olan xəstəliklər. Bəzən də olur ki, məsələn dediyimiz qarışıq cinsiyyət xəstəlikləri olur. Adətən doğulanda uşağa baxırlar ki, hər şey normaldır. Məsələn, bu oğlan uşaqdır və s. Yaş artdıqca, irəlilədikcə bu uşaqda artıq belə deyək də testosteron və s. bunlar özünü göstərir və yaxud da əksinə bütün hormonları sıfırda olduğu üçün nə qız kimi, nə oğlan kimi inkişafa getmədiyinə görə irəli yaşlı. Yəni uşaq yaş dövründə birinci olaraq biz onun fiziki olaraq müayinəsini eləyirik. Yəni uşağı tamamilə soyundururuq, belə deyək, və bütün bədənini təpədən dırnağa qədər yoxlayırıq. Nə üçün? Çünki xüsusən də cinsi üzvünün ətrafını, məmələrin ucunu, boyunun uzunluğunu, yeni doğulmuş dövründən də ta ki artıq 18-19 yaşına qədər bütün uşaqların biz boyunu ölçürük. Bu boy ölçümü tək boyu üçün deyil, bizim üçün digər xəstəliklər üçün də bir açar rolunu oynayır. Məsələn, cinsi inkişafı geri olan uşaqda, yəni uşaq boy qısalığı varsa, bu uşağın artıq hipofizində, beyində də vəzdə bir əksiklik olduğunu göstərir. Və yaxud da uşaqda şəkər düşməsinin əgər doğulandan sonra şəkəri aşağı düşmələr daha çoxdursa və yanaşı olaraq cinsi üzündə də kiçikliklər varsa, bu da yenə də beyində hipofiz vəzinin kiçik olduğunu göstərir. Hansı ki, bu uşağın da gələcəyində sırf ona biz qıraqdan dərmanlar verməyimizə ehtiyac olacaq ki, o uşağın normal cinsi inkişafı olsun, normal boy artımı olsun, normal əqli inkişafı olsun bu baxımdan. Və erkən yaş dövründə xüsusən bizim üçün belə deyək də ən dəyərli olan tiroid hormonlarıdır. Çünki tiroid hipotiroz xəstəliyi ilk 3 il ərzində əgər varsa, o uşağın əqli inkişafına ciddi geri dönməz dəyişikliklərə səbəb olur. Günümüzdə, bugün ölkəmizdə belə artıq bir neçə ildir ki, hətta dövlət xəstəxanalarında da taban testi ilə qanda bu həm belə deyək də tiroid, TSH, tiroid üçün və həmçinin böyrək üstü vəzi baxımından 17 hidroksiprogesteron yoxlanılır. Bu ikisi, hansı ki 17 hidroksiprogesterona bağlı böyrək üstü vəzi cinsi inkişafına, uşağın boyuna və s. bunların hamısını təsir edir və qarşılıq cinsiyyətlə qarşımıza gələ bilərlər. Sümük vəzərin inkişafına falan təsir edir böyrək üstü vəzi? Bəli, edirlər. Hamısı əslində bütün hormonlar təsir edirlər. Məsələn, hipotiroz olduqda sümük inkişafını geri saxlayır, irəli getməsini önləyir, amma böyrək üstü vəziyyəsi əksinə irəli aparır. Və bunların ikisinə taban testində yoxlanılır. Ailələrə də tövsiyə olunur ki, bunu istəyirsiniz uşağınızı eləyək, belə də yoxlayaq. Pulsuz olsa belə də bir çox ailələr buna imtina edirlər. Əfsuslar olsun ki. Amma bunu əslində yoxlamaları lazımdır və hətta deyərdim ki, həmin o pulsuz müayinədən sonrakında da bir ay sonrasında təkrardan özləri yenə onu yoxlamaları lazım ola bilər. Bəzən olur ki, xüsusən də yarımçıq doğulmuşlarda, prematurlarda ilk vaxtlarda özünü göstərmir. Çünki hələ hipotalamus, hipofiz aksı tam yetişmədiyinə görə o hormonların tam özünün normal uşaq qalxmasını görə bilmir. Yəni bir uşaqda əgər hipotiroz varsa, o dediyimiz beyindəki onun TSH hormonu yeni doğulmuş dövründə yüksəlmir və bizə aldadıcı olaraq normal olaraq gəlir. Amma yarımçıq doğulmuşlarda 2 həftə sonrasını təkrar yoxladıqda əgər bir xəstəlik varsa, bu özünü göstərmiş olur. Yəni burada sırf tək bir analizlə deyil, kompleks şəkildə mütləq formada həkimin nəzarətinə bunu etmək lazımdır. Amma hansı həkimin təbii ki, bu işin ixtisasını bilən uşaq endokrinoloqları bununla məşğul olmalıdırlar. Bayaq vurğuladığınız bu uşaqlarda cinsi inkişaf mövzusuna biraz toxunmaq istəyirəm. Ümumiyyətlə, Azərbaycanda nəinki uşaq, artıq yetkin insanların belə cinsi həyat mövzusu ümumiyyətlə, bu cinsi sözü gələndə ümumiyyətlə insanlarda bir qorxu var, sosial tabular var, stereotiplər var. Stereotiplərdən biri də odur ki, uşaqdır, uşaq hara, cinsi inkişaf hara. Yəni, bu uşağın hələ 1 yaşı var, biz bunu nəyə yoxladırıq? Hələ bunun, nə bilim, dil açsın, danışsın, yedizdirə eləyək, bu biraz gələcəyə uşağı obez hazırlayaq.
Ondan sonra keçərik də cinsi inkişaf falan deyib gecikdirir artıq prosesi. Sual vermək istərdim ki, ümumiyyətlə körpə dövründə uşaq 1 yaşına çatana qədər hansı endokrinoloji müayinələr gəlməlidir sırf cinsi inkişafda bir geriləmə olduğu aşkara çıxsın deyə və ümumiyyətlə hal-hazırdakı dövrdə nə qədər insanlar buna nə qədər ehtiyac duyurlar? Əslində baxdıqda bütün uşaqların, xüsusilə oğlan uşaqlarının ilk 1 il ərzində, hətta ilk 6 ay ərzində endokrinoloji müayinədən keçməsi sırf cinsi inkişaf baxımından lazımdır. Çünki hipotalamus hipofiz aksı dediyimiz aks həyatda 3 mərhələdə cinsi inkişaf baxımından aktivləşir. Birincisi ana bətnində olur, ikincisi fetal dövrdə olur və üçüncüsü artıq yeniyetməlik dövründə olur. Bu fetal dövrdə olanı biz tutduğumuzda, əgər bu yüksəlmə varsa, bu bizə göstərir ki, uşağın cinsi inkişafı normaldır, normal davam edəcək. Amma bu uşaqda biz həmin dövrü 6 ayında gətirmədilərsə, uşağı müayinə eləyə bilmədik. Gəldi 2 yaşında, 3 yaşında və s. və bu uşaqda düşünürlər ki, hər hansısa bir cinsi inkişaf geriliyi və s. şübhə var valideyndə. Biz həmin uşaqda hormonlarına, qanına nə qədər baxsaq belə də onlar 0 səviyyəsinə gələcək. Çünki normal uşaqda həmin o fetal dövrdən dediyimiz dövrdən sonra cinsi hormonlar 0 səviyyəsinə düşür. Ta ki yeniyetməliyə qədər. Bu normal bir hal olur. Və həmin o dövrdə də biz əslində norma ilə xəstəliyi ayırd eləyə bilmirik. Yəni ona görə oğlanlarda ilk 6 ay ərzində sırf minipubert dediyimiz, yəni bəzi oğlan uşaqlarında süd vəzisi belə yarana bilər, süd belə gələ bilər. Qız uşaqlarında 2-4 yaşına qədər bu proses davam eləyə bilər. Hətta bəzi qız uşaqlarında belə deyək də ara qanamaları da ola bilər. Yenə onlarda süd vəzisi və s. gəlir. Həkimə aparmaq yerinə əfsuslar olsun ki, dərmanlarını istifadə etməyə çalışırlar, süd vəzisini sıxmağa çalışırlar, cins süd deyib çıxartmağa çalışırlar. Tək bizim ölkədə yox, bütün xalqlara baxdıqda əslində mentalitetlərə baxdıq, görürük ki, ara-ara var hamısında belə bir şey. Kimlər ki, bilinçsizdir, xəbərsizdir, məlumatsızdır, həkimdən uzaqdırlar və onlar belə bir yola əl atırlar. Amma nəticəsində nə olur? O süd vəzisini sıxdıqda təbii ki, absesləşir, irinləşir. Bu bir tərəfə. Digər tərəfdən də əgər bu uşaqda heç minipubertə yaşamayıbsa, valideyn düşünür ki, bu yaxşı bir şeydir. Amma halbuki əksinə o süd vəzisi yaranan, cinsi inkişafı yaranan uşaq həmin dövrdə bu o normaldır. Çünki hormonları aktivləşib orada normal olaraq, sonradan zaten o sönür. Yaranmayıbsa deməli problemdir. Biz bu oğlan uşaqlarında 6 ayında əgər həqiqi kriptorxizm varsa bir ona baxmalıyıq. Bir cinsi üzvün ölçüsündə kiçiklik varsa buna baxmalıyıq. Əgər bunlarda ikisində gerilik varsa mütləq olaraq artıq o uşaqda qanlarında da cinsi hormonlar yoxlanılmalıdır. Əgər qanlarda dediyimiz kimi burada beyin mənşəlidirmi, yoxsa digər orqanlar mənşəlidir, börək üstü vəzi mənşəlidirmi, bunun qaynağını taparaq bunu olaraq müalicəmizi başlamağımız həmin dövrdən gələcəyi üçün də daha faydalı olar. Hal-hazırda əslində biraz belə danışdıq, oradan buradan sadəcə bir toparlasaq, ən çox oğlan uşaqlarında və qız uşaqlarında rast gəlinən həmin bu cinsi inkişaf geriləmələrinin əsas simptomları hansılardır? Qızlardan başlasaq, Turner sindromu bizim üçün uşaq dövründə ilk ağlımıza gələn, belə fərqli olaraq onlardan. Burada məsələn, yeni doğmuş dövründə ayaqlarının, əllərinin üzərində şişkinlik görə bilərlər, boyunda qısalıq müəyyən qədər görə bilərlər və ürəyində müəyyən qüsurlar bəzən göstərilə bilir. Və boyları da yenə belə deyək, ilk başda bəlkə də çox da qısa olmasa da bəzi uşaqlarda getdikcə qısalır və əsas diaqnozunda heç bir əlamətini görməsək də boyun həddən artıq qısa olması ilə onun diaqnozu qoyulur. Oğlan uşaqlarında isə, yəni oğlan uşaqlarında biraz sinsi olur, çünki qızlarda hər şey üzdədir belə, valideyn bunu daha rahat görə bilər. Amma oğlanlarda cinsi inkişafın başlamasını zaten biz xayanın həcminin artması ilə görürük və bu da valideynlər bir çox zaman çaşdırır və yubadır və ona görə də uşaqda məsələn yeni doğulmuş dövründə əgər kriptorxizm varsa, yəni yalancı kriptorxizm deməyək, tutub dartıb aşağı gətirdikdə yox. Əgər həqiqətən də yuxarıda aşağı heç zaman düşməyən bir xayaları varsa, həqiqi kriptorxizm varsa və yaxud da mikropenis varsa, bu uşaqlarda artıq cinsi inkişafın geriliyini göstərir. Boy baxımından isə məsələn genetik olaraq boy qısalıq, belə cinsi inkişaf geriliyi olan uşaqlarda, oğlan uşaqlarında boy əksinə daha hündürə meyilli olur. Məsələn, Klinefelter sindromunda. Bədən isə qadın quruluşunda olur bir qədər. Əqli inkişafda müəyyən qədər bəzlərində geriləmə olsun, bəzlərində heç olmur. İrəli yaş dövründə də bir çox belə deyək də artıq uşaq dövründə tapılmadı bu uşaqlar, yoxlanmadılar. 30-40 yaşlarında artıq ata olmaq istədikdə bu zaman aşkarlanır ki, məhz bu uşaqlarda, bu insanlarda Klinefelter sindromu var,
olmamış. Məhz bunu da səbəbi baxdıqda xarici ölkələrdə artıq, məsələn İngiltərəyə baxsaq, DNT-nin artıq bütün uşaqlarda yoxlanmasını gündəmə gətirir ki, DNT problemləri, genetik problemləri öncədən yoxlayaq. Yəni eyni qayda düşünərəm ki, Turner və Klinefelterdə bəzən ki, həqiqətən çox səssiz olur, ta ki onu həkimə gətirməsələr, utanıram və s. deyib həkimdən yubadıb qaçırdılar və nəticəsində də belə deyək ki, ta ki artıq irəli yaşda olur. Qız uşaqlarına məsələn 20 yaşında ta ki artıq nişanlanandan sonra gəlirlər ki, bu uşaqda heç bir dəfə də aybaşı olmayıb. Amma halbuki bu uşağı vaxtından gətirsəydilər, bu uşağın dərdi problemi aşkarlanardı. Yəni və bəzən də olur ki, qarışıq cinsiyyət problemləri ilə də olur ki, valideyn nə bilim bunu uşağı oğlan olaraq böyüdür, amma halbuki qızdır və sonrasında cinsi inkişaf heç bir formada inkişaf eləmir 13-14 yaşına gələndə. Bu zaman ayılır ki, bu uşaqda niyə görə getmir cinsi inkişaf və yaxud da əksinə qız olaraq bilib, qız olaraq böyüdüb 13-14 yaşına gəlir ki, bu uşaqda niyə aybaşı olmur, niyə süd vəzi inkişaf eləmir. Baxanda görür ki, bu uşaqda əksində parsial androgen insensivliyi var. Yəni bu uşaq əslində cinsiyyəti oğlandır, amma sadəcə olaraq reseptorlar qəbul eləmədiyinə görə xaricin sırf qadın olaraq inkişaf eləyib və bunları öncədən bilsəydi valideyn daha yaxşı olardı. Müalicəsi də və psixoloji olaraq da uşağın hazırlanması gündəmə ətrafa bu daha rahat olar ailə üçün. Sonrakı fəsadları belə başa düşdüm ki, ən belə geniş yayılmış fəsadlardan biri həmin bu sonuncu sadaladığınız qarışıq cinsiyyət problemi və gələcəkdə hətta reproduktiv sağlamlığa da məncə müəyyən qədər mənfi təsirini göstərir. Bəli, ciddi formada. Və ailə problemlərinə, məsələn, ailə münasibət qurmaqlarında da gələcəkdə psixoloji olaraq da ciddi problem yaradır. Elə ailələr var ki, bütün şəhəri dəyişmir, şəhərdən köçüb başqa yerdə yaşayır, uşağın adını dəyişir, iz itirirlər ki, insanlar artıq köhnə insanlar onları tanımasınlar, uşaq rahat həyat cəmiyyət içərisində yaşayıb qura bilsin deyə. Ümumiyyətlə insanlarda belə bir düşüncə var ki, qızım hələ aybaşı olmayıb, amma sinələri inkişaf edir, sinələri böyüyür. Deməli, qızımda cinsi inkişafda heç bir problem yoxdur. Ümumiyyətlə bu fikirlə nə dərəcə razısınız və sırf qız uşaqlarının cinsi inkişafı hansı mərhələlərdə paralel şəkildə, hansı ardıcılıqla getməlidir? Bildiyim qədərilə bunun mərhələləri var. Telarx, pubarx və sonra menarx sonuncu il aybaşı dövrü. Hansı, yəni belə deyim, biri olub digərin olmamağı da cinsi inkişaf sayıla bilərmi, yoxsa hamısı kompleks şəkildə ardıcılıqla baş verməlidir? Normalda qızlarda cinsi inkişafın ilk başlanması süd vəzi ilə görürük. 8 yaşından sonrasında görə bilirik. Süd vəzidən sonra əksər hallarda belədir. Əksər hallarda süd vəzi inkişafı başlayandan sonrasında biz artıq qoltuq altı qasıq tüklənmələri özünü göstərir. Bəzi uşaqlarda bu əksinə süd vəzidən bir qədər bir il öncəsindən başlaya bilər. Süd vəzinin özünün inkişafı da 5 mərhələdən ibarət. Yəni əslində baxdıqda bu 5 mərhələ dediyimizdə o ilk mərhələni valideynlər qaçırdırlar. Onu düşünürlər ki, burada belə deyək də normal, xüsusən də artıq çəkisi olan uşaqlarda düşünürlər ki, bu köklüyə əlaqədardır və bu mərhələni qaçırdırlar. Ta ki 5-ci mərhələyə, artıq 4-cü, 5-ci mərhələyə çatanda düşünürlər ki, bu uşaqda süd vəzi yaranıb. Amma aybaşının yaranması isə, menarxın olması isə süd vəzinin dediyimiz 3-cü, 4-cü mərhələyə çatanda artıq aybaşı yarana bilər. Bizim süd vəzi üçün dediyimiz son mərhələ gözlədiyimiz əgər yaranmayıbsa 13 yaşdır. 8-13 yaş arasında süd vəzisi yaranmalıdır və cinsi inkişafın normal getməsi başlanması əsas göstərici süd vəzidir. Amma aybaşı üçün isə ən son gözlədiyimiz 15-16 yaşdır. Bəzi uşaqlar var ki, süd vəzisi olur, aybaşısı olmur. Bəziləri olur ki, aybaşı olur, amma süd vəzisi yoxdur. Aybaşı olub süd vəzisi yoxsa, orada həmin uşaqda belə deyək, qüsur var ki, süd vəzisi toxuması yoxdur. Amma uşağın cinsi inkişafı normaldır. Sadəcə olaraq toxuma yoxdur, həmin orada anadan gəlmə bu baxımdan yoxdur. Amma süd vəzisi yaranıb, aybaşı olmursa, burada da yenə dediyimiz ola bilər ki, həmin uşaqda uşaqlıq yoxdur, yumurta axları yoxdur. Mayer-Rokitansky-Hauser sindromu belə deyək. Burada həmin uşaq qızların da aybaşda heç vaxt olmayacaq istər olsun ki, bəzən olur ki, yerində rudiment olaraq olur, müəyyən bir aybaşı qan ağrılarına bənzər bir ağrı olur və s. Məhz burada da yenə yoxlanması lazımdır. Onların ana olması və s. artıq təbii ki, ginekoloqlarla məşğul olur, müxtəlif belə deyək də IVF-lə və s. belə ola bilərlər. Amma hər ikisində cinsi inkişafın getməsində ikisinin də olması əsasdır. Ən əsası aybaşının sonda olmasıdır ki, gələcəkdə ana ola biləcək və s. deyə. İstisna dediyim kimi
süd vəzisi yoxdursa da, yəni də ana olmasına bir əks göstəriş deyil. Amma aybaşı olmursa 15-16 yaşına çatdıqda hələ də bu artıq gələcəkdə onun ana olmasına və s. müəyyən bir qüsurlar, fəsadlar törədə bilir. Bəs bu ən tez hansı yaşdan görülə bilər, bu problem aşkarlana bilər? 8 yaşından ən erkən dediyimiz süd vəzinin ikinci mərhələ, tanner 2 mərhələ dediyimiz hələ ki tumurcuqlanma kimi gördüyümüz süd vəzi yarana bilər. Aybaşı üçün isə 10 yaşından sonra yaranması normaldır. 10 yaşından öncə bir qız uşağında əgər aybaşı yaranırsa, bu artıq erkən cinsi inkişafdır. Və bunun da səbəbləri müxtəlif ola bilər. Ola bilər ki, beyində olan hər hansısa bir şişlə əlaqədar olsun, ola bilər ki, yumurtaqların törəməsinə əlaqədar olsun, ola da bilər genetik olaraq ailədən, nəsildən ötürülmüş bir genetik əlaqə ilə olsun. Yəni bunlar amma ən sona baxsaq, yəni də 10 yaşdan öncə aybaşının olması, 8 yaşdan öncə də süd vəzinin yaranması patolojidir. Digər bir sualım ondan ibarət olacaq ki, ümumiyyətlə bu cinsi inkişafa ən çox təsir edən əsas faktorlar hansılardır? Bu faktorlardan danışmaq istərdim ki, yəni açıqlamaq istərdim ki, sizdən bir genetikanın cinsi inkişafa hansı təsirləri var, sırf irsiyyətin, digəri sırf sinir sistemi ilə bağlı, yəni beynin hansı hissələri burada əsas rol oynayır? Hipotalamus ola bilər, hipofiz ola bilər və ən çox hansı problemlərlə rastlaşırsınız? Üçüncü olaraq da sırf cinsi orqan üzvləri ilə bağlı olan problemlər, sırf hansı problemlərlə qarşılaşırsınız və dediyim kimi bu sıraladığım 3 faktordan ən çox hansı sizcə təsir edici faktordur? Cinsi inkişafa əslində baxanda ən əsası həqiqi cinsi inkişafdan söhbət gediriksə, cinsi inkişaf beyindən, mərkəzi sinir sisteminin oyanması ilə aktivləşir. Tam dəqiqliyinə baxdıqda hələ ki bu tam aşkarlanmayıb ki, nə üçün cinsi inkişaf müəyyən yaşda aktivləşir, nə üçün müəyyən yaşda belə deyək də sönür. Araşdırmalar gedir. Ən tapılan belə deyək də bununla əlaqəli olaraq genetika və müəyyən neyropeptidlər tapılıb ki, məsələn, genlərdən mRNA3 geni, DLK1 genlərinin mutasiyaları cinsi inkişafla əlaqəli görünüb. Necə? Məsələn, cinsi inkişaf başlayana qədər normal bir uşaqda normal genetik mRNA3 geni cinsi inkişaf üzərində baskı qurur. Onun həmin o aktivləşməni dayandırır. Amma artıq məsələn qızlar 8, olan 9 yaşına çatdı, cinsi inkişaf başlamalıdır. Həmin o genin aktivliyi, təsiri azalır və beyində hipotalamusdan gonadotropin releasing hormon var. Onun miqdarı artır. Təbii ki, bu da belə deyək də müəyyən orada faktorlara, məsələn kispeptin və s. bu neyropeptidlər onun fonunda artırır. O da öz növbəsində hipofizdən bizim ən lazım olan digər bir belə deyək də ana vəzimizdir ki, oradan teinləşdirici hormon, folikul stimüləyici hormonlar, cinsi inkişafın başladan hormonlar aktivləşdirir. O da qızlarda yumurtalıqdan estrogenin, oğlanlarda isə xayalardan testosteron ifrazını aktivləşdirir. Yəni bu formada həqiqi cinsi inkişaf aktivləşir. Yalançı cinsi inkişaflar da var. Məsələn, ən çox gördüyümüz xəstə olan uşaqlarda olur ki, ən çox deməyim, əstəğfurullah, belə deyək də, onlar əslində yalançı cinsi inkişafın görülməsi daha az hallarda olur. İlk həqiqi cinsi inkişafla müqayisədə. Amma bunun yaranma faktoru bir kənardan alınan dərmanların fonunda ola bilər. Aldığımız, yediyimiz qidaların fonunda ola bilər. Və yaxud da orqanın öz xəstəliyi ilə bağlı, yəni yumurtalığın xəstəliyi ilə bağlı, xayanın xəstəliyi ilə bağlı, şişi ola bilər, çatışmazlıq olar və s. Bunun fonunda da cinsi inkişafda artıq aktivləşə bilər. Hansı ki, baxdıqda beyində aktivləşməni biz görmürük həmin uşaqlarda. Və müəyyən genetik, məsələn, McDonald-Bright sindromu var ki, bu genin hipofizdə G proteinini aktivləşdirir. Bunun fonunda həmin uşaqlarda bədəndə də belə disproporsiyalar yaranır, böyümə hormonu ifrazatında problemlər yaranır. Mərkəzi cinsi inkişaf aktivləşməsə belə də qızlarda, yumurtaqlarda yumurtlama belə deyək də çoxlu folikullar artır və bu ara sıra qana estrogen ifraz etdiyinə görə də süd vəzinin ara yaranıb geri çəkilməsinin özünü göstərir. Bu müəyyən müddət davam etdikdə müalicəsi çox çətin tabedir olurlar. O uşaqlarda həqiqi cinsi inkişafa gəlir. Yəni əslində baxdıqda cinsi inkişafın davamlı mütəmadi getməsinə səbəb bütün faktorlar mərkəzi sinir sisteminə ən sonunda təsir edib aktivləşdirirlər. Digər faktorlar olduqda o törəmə və s. aradan qaldırılarsa, mərkəzi sinir sistemi aktivləşməmiş, artıq yəni bəli, o cinsi inkişafa bir təsiri olmaz yaranmasına. Gec qalmasına da yəni eyni qayda genetik faktorlar təsir eləyə bilir. Xromosom anomalyaları təsir eləyə
eləyə bilər. Məsələn, dediyimiz kimi Turner-dir, Klinefelter-dir. Genetiklərdə məsələn Kalman sindromu. Burada bizim ən sevdiyimiz, belə deyək də, tələbə dövründən sevdiyimiz şeydir ki, xəstə gələndə cinsi inkişafını yoxlamaq üçün hər hansısa gözünü bağlayıb müəyyən bir ətri iynədirdi. Məsələn, kofe və s. və deyir ki, bu ətri iynəyə bilirsənmi? Adın da nədir? Əgər düzgün deyirdisə, o həmin xəstəlikdən şübhəmiz azalırdı. Çünki Kalman sindromu ətir hissinə də təsir edir və həmin uşaqlarda ətri də düzgün hiss etmirlər. Ailə çox zaman onun xəbəri yoxdur. Sifətlə qoxu bilmə qabiliyyəti aşağı olur. Qoxu bilmə qabiliyyəti itir və ailənin bunun xəbəri olmur, yəni. Və bunu olanda valideyn deyir, necə oldu, bəs belə bir formada. Yəni belə, təbii ki, indi artıq son illərdə onu da müəyyən versiyalar var ki, artıq qoxu itmədə də bir problem olmasa da yenə də yaranmış olur. Yəni bir çox faktorlar var. Əslində cinsi inkişafın həm erkən başlanmasına, həm gecikməsinə, yaranmamasına multifaktorial deyə bilərik. Amma ən əsası isə belə deyək ki, son olaraq sinir sistemi, o aks dediyimiz hipotalamus, hipofiz, yumurtaq və yaxud da xaya qonadların aksı, bunun aktivləşməsi və yaxud da sönməsi lazımdır ki, cinsi inkişaf ya başlamış olsun, ya da sönmüş olsun. Hal-hazırda bu insana bağlı olan, sırf yəni bədənə bağlı olan orqanizm faktorları və genetik faktorlardan söz açdıq. İstərdim ki, biraz da qida faktoruna deyinək, çevrəsil faktorlardan biri olan qida faktoru. Ümumiyyətlə belə bir cəmiyyət düşüncə var ki, hal-hazırda bu marketlərdə satılan toyuqlar, soya və yaxud da hər hansı bir vitaminlər uşaqlarda cinsi inkişafı ləngidir. Bu fikrin hansısa bir elmi əsası varmı? Marketlərdə satılan qidalara belə deyək, cinsi inkişafı ləngitməkdən daha çox cinsi inkişafın erkən başlanmasına səbəb ola bilər. Tərkibində hormonlu qidalar dediyimiz, yəni onların şişirdilməsinin erkən böyüməsi üçün də onlara estrogenə bənzər hormonlar vurulur və o da uşaq orqanizminə keçəndə istər-istəməz təbii ki, cinsi inkişafın erkən başlanmasına gətirib çıxardır, piylənməsini də gətirib çıxardır və bunlar təbii ki, yəni 8 yaşında biz deyir, 9 yaşında cinsi inkişaf başlamalıdır, amma başlayır 4 yaşında, 5 yaşında. Bir də var bəzi qidalar ki, onlar təbiətdə bitirirlər. Valideyn də düşünür ki, bitkidən mən uşağı sağaldacağam, bitkidən verim, sağlam olsun. Məsələn, lavanda yağı, düzdür onu içizdirmirlər, amma sakinləşdiyi dərisinə, bədəninə sürtürlər. Çay ağacı yağı müxtəlif saça və s. sürtürlər. Və bəzi bitkilər də var ki, heç adını bilmirik belə deyək, amma baxdıqda görürük ki, belə təsirləri var. Və balıq yağı, akula yağı bəzən valideynə, xüsusən dənizçilər belə dəniz əlaqəsi yaxşı olanlar uşağa verirlər ki, immuniteti artsın, xüsusən qış aylarında bəziləri bütün il boy verir və yaddaşı artsın. Bunların əslində səsi açılsın deyə bildirçin yumurtası verirlər. Bunlar belə təyinatsız, yəni istifadə eləmək bayaq sadladığımız vitaminlər falan. Hansısa bir zərəri varmı? Belə deyim, bildirçin yumurtası ümumiyyətlə təyinatı yoxdur. Normal kənd toyuğu yumurtası vermemiz daha düzgün olar uşağa, bildiyimiz toyuğun yumurtasını. Eyni qədər toyuq ətində normal bişmiş, normal belə deyək də qidalanmış, dənlə qidalanmış toyuq, türklər deyirlər gəzən toyuq. Onu məsələn verməmiz daha düzgün olar. Amma digər hormonlu qidalar, tərkibində fitoestrogen olan bitkilər və hansı ki bitkilərin əksəriyyəti fitoestrogendə normadan artıq verməyimiz, o dediyiniz qarşılar, məsələn qrip olduğu müddətdə tamam bir kurs içdi müəyyən bir dərmanı ki, bəlğəmi düzəlsin və s. Amma mütəmmədi onu biz götürək, verək hər ay və yaxud da həkimdən soruşmadan biz elə deyək, keçən dəfə də vermişdik, yenə də içsin. Bu təbii ki, orqanizmdə toplanacaq və nəticəsində cinsi inkişafının özünü göstərəcək. Xüsusən məsələn indi vitamin qida əlavələri hər kəsə əl çatandır, belə deyək ki, Azərbaycanda apteklərdən də, xaricdən də sifariş verə bilərlər. Amma bunun bir normal dəyərləri olmalıdır. Məsələn, normal əgər bir uşaq qidalanırsa, meyvəsini yeyir, ətini yeyir, bu uşağa əlavə bizim vitamin qida əlavə verməyimizin ehtiyac yoxdur. Onu kimə verə bilərik? O da həkim yəni təbii ki, baxıb yoxlayıb, mütəmadi yoxlanışda olmalıdır. Yəni biz bir dəfə yoxlandıq və 3-4 il durmadan elə həmin şeyi verək deyə bir şey olmalı deyil. Yəni ən azından minimum heç olmasa bir ildə bir dəfə, 6 ayda bir dəfə yoxlanılmalı ki, bu uşaqda görə bəlkə vitamini artıqdır. Vitamin D-ni verirlər durmadan, böyük dozasını bəzən də verirlər. Uşaq gəlir ki, toksikozdan kalsiumu qalxıb kəllə çarxa, vitamin D-si qalxıb kəllə çarxa. İndi gəl bunu aşağı sal, yatış olmalıdır. Valideyn deyir ki, mənə evdə ver, evdə uşağım vitamin
vitamin D-sini aşağı salır. Bu mümkün olan bir şeydir. Və yaxud da dəmir preparatlarına durmadan müxtəlif formada vitaminlər verir. Hərəsinin içərisində müxtəlif doza dəmirlər və toplanır, nəticədə uşağın dəmiri artır, normadan artıq və orqanlara çöküntülər yarana bilir. Eləcə digər vitaminlərdə. Yəni o Nizami Gəncəvin bir söz var, həmişə onu sevirəm. Deyir, birinci saflığı varsa da suda artıq içiləndə dərd verir o da. Yəni vitaminlər, tamam dərmanlar bizə lazımlı olur, amma nə zaman lazım olanda, xəstəlik olduqda, əksiklik olduqda öz qədərində də, yəni bəli, öz qədərində və bir uşaq əgər qida yemirsə, imtina edirsə, deyir mən yemirəm. Bu normal bir hal deyil. Yəni həmin uşağın artıq psixoloji durumu dəyərləndirilməlidir. Uşaq psixiatrı, uşaq psixoloqu, bunlar o həmin uşaqla işləməlidirlər. Yəni başa düşürəm, valideynlər deyir ki, bir gün içərisində həll olunsun, amma o da bir gün içərisində həll olan bir şeydir. Necə deyək, biz dünyaya gələndə 9 aya bir, belə deyək də, vaxt çəkir ən azından bir dünyaya gəlməyimiz. Eləcə də həmin problemlərin də, yəni problem olduqda da o bir gün içərisində bir sehirli dəynək, çubuq yoxdur ki, verək ki, həfsə bu problemlər hamısı həll olundu. Amma ziyanları təbii ki, o həll olunmur. Həkimə də gəlmirlər və nəticəsində qənaət eləmək istəyirlər ki, həkimlə dərmanlara verək, daha çox olsun, okey, amma dərmanların nəticəsində də daha çox ziyan olunmuş olur. Hətta elə uşaqlar olur ki, nə bilim, orqan çatışmazlığına gətirib çıxara bilər, böyrək çatışmazlığı, qaraciyərin zədələnməsi, bitkilərin çox istifadəsi qaraciyərin xüsusən də zədələnməsinə çox ciddi zərər verir. Bəs hansı qidalardan sırf bu cinsi inkişaf tez başlamasın və yaxud da geriləməsin deyə hansı qidalardan uzaq durmağı tövsiyə edə bilərsiniz? Sırf yəni belə bir qeyd olaraq. Əslində ölkədə yetişən, torpaqda yetişən, belə deyək də, mövsümü olan qidalar istifadə etməliyik. Mövsümündə olmayan, bizim ölkədə yetişməyən, xaricdən gələn qidalardan maksimum dərəcədə az istifadə etmək lazımdır. Çünki onlar gəldikdə üzərinə istər-istəməz bir qoruyucu maddələr vurulur, dərmanlar vurulur ki, xarab olmasın. Və həmin o qoruyucu maddələr də gəldikdə orqanizmdə başqa bir problemə yaradır, cinsi inkişafın aktivləşməsinə gətirib çıxardır. Yəni əgər həyətlərini yetişdirə bilirlərsə, çiyələkdir, məsələn, və meşə çiyələyi və s. belə bir şey verə bilərlər. Ya pomidor, xiyar, bunlar hamısı vaxtında mövsümündə, indiki mövsüm meyvələrindən verə bilərlər. Amma qışda həmin meyvələri verək və yaxud da qışda qarpız yeyək, yayda başqa bir şey, nar yeyək, bu bir qədər bir-birindən uzlaşmayan bir şeydir. Çünki qatılan qoruyucu maddələr, gübrələr, bunların hamısı nəticəsində həmin o meyvəni erkən yetişdirdiyi kimi uşağın da cinsi inkişafın erkən başlanmasına gətirib çıxardır. Bir də bayaq toxunduğumuz bu həkimləri belə deyim, qarışıq salıb digər bir həkimin yanına getmək məsələsi. Yəni ki, məsələn, qızlarda süd vəzləri böyüyəndə, oğlanlarda testislərdə müəyyən bir şişkinlik baş verən kimi artıq bunu həmin uşaq endokrinoloquna deyil də, yəni pediatr endokrinoloqa deyil də, aparırlar ginekoloqa və yaxud da androloqa, işte qız-oğlan fərqliliyinə görə. Ümumiyyətlə, bu fikir nə dərəcədə doğrudur? Yəni, bu niyə insanlarda hələ də fikirlər bu yöndə formalaşıb və bunun fəsadları nə ola bilər? Yəni, məsələn, getdi ginekoloq və yaxud da androloqa edilən müalicədən sonra, məsələn, sizin yanınıza gələn məncə pasiyentlər olubdur ki, öncədən gediblər ginekoloqa və yaxud da androloqa, müəyyən bir edilən müalicədən sonra gəliblər, vəziyyət daha da pisləşib deyək ki, hansı fəsadlar üzə çıxır ən çox? Belə deyim, xarici nümunəsindən göstərsək, belə deyib, ilk başda bu suala gəlmişdən əvvəl, xarici bir manalı formada, əgər uşaqda bir hormonal xəstəlik varsa, pediatr onu uşaq endokrinoloquna yönləndirir. Və əgər uşaqda hormonal problem deyil, məsələn, orqanın qüsurunda tutam ki, uşaqlıq yoxdur, matka yoxdur qız uşağında və yaxud da yumurtalıq yoxdur, əməliyyat və s. olmadı, belə deyək, bu halda ginekoloqa yönləndirilir. Və yaxud da oğlan uşağında xayasında hidroseliya var və s. əməliyyat olmadı, bu halda uşaq yönləndirilir uroloqa. Amma hormonal problem varsa bunu uşaq endokrinoloqu nə üçün? Çünki böyük həkiminə, böyük adətən androloqlar, ginekoloqlar böyük yaş qrupu 18+ məşğul olurlar və uşaq yaş qrupunda olan xəstəliklərin gedişatını bir uşaq həkimi qədər yaxşı bilmirlər. Bu da müalicənin gedişatına, müalicənin başlanmasının qərarının verilməsinin yanlışlığına, başlanan müalicənin yanlış izləminə gətirib çıxarır və nəticəsində təbii ki, uşağın düzgün müalicə olunmamasına, bəzən yersiz müalicələr olmasına səbəb olur. Yəni illərdir biz görmüşük ki, məsələn, uşaqları böyük uroloqlarına apardıqda, androloqlara, uşağın cinsi inkişafına heç başlanmalıdır bu yaş dövründə, 7-8-9 yaşında cinsi inkişafını başlatmaq üçün yersiz bir müalicə verirlər və nəticəsində bu həm uşağın boyunun da qısa qalmasına, böyümə zonalarının erkən bağlanmasına gətirib çıxardır və verilən müalicə də əgər testosteronla birbaşa başlayıblarsa, testosteron özü zaten gələcəkdə onun spermatozoidlərin inkişafının qarşısını alır, infertilliyə gətirib çıxardır. Yəni yersiz müalicə
müalicənin fəsadları sonunda uşağın gələcəyinin o ailə hansı ki, həmin o qorxu ilə gəlmiş uşağa cinsi inkişafında problem olmasın, sağlam olsun və s. amma aldığı müalicə əksinə o qorxuları heç nə olmadığı yerdə o qorxunun həqiqətən reallığa çevrilməsinə gətirib çıxardır. Eləcə də qızlarda da, məsələn, qızlarda biz polikistik over sindromu ilk başlanğıc əlamətlərinə görə bilirik. Tüklənmə özünü göstərir, hətta kiçik yaş dövründən. Məsələn, valideyn gəlir ki, uşaqda tüklənmə var. Hər tüklənmə təbii ki, polikistikin bir göstəricisi deyil. Burada bir ailə yatqınlığı da olması daha çox özünü göstərir. Amma bəzən də olur ki, ginekoloq bu uşaq qrupu ilə məşğul olmayıb, heç bundan xəbəri yoxdur, düzgün yanaşmır. Müalicə də yersiz olaraq müalicə verir, hansı ki, həmin uşağa həmin dövrdə heç müalicə lazım deyil, heç uşaqda həmin xəstəlik yoxdur. Amma böyüklərin praktikasından gördüyü, bildiyinin artıq uşağı da tətbiq edir, bəli. Və nəticəsində də uşaqda artıq bizə gəldikdə baxırıq ki, nə dərmanı kəsmək olur, nə belə deyək də olmur, belə çətinlik vəziyyətində qalır. Həm ailə çətinliyi yaşayır, həm biz çətinliyi yaşayırıq. Məsələn, bir qız uşağı gəlmişdi, piylənməsi olan, bir neçə ginekoloq müraciət edib, aybaşı pozulması ilə əlaqədar olaraq, onlar düzdür, bir şey tapmasalar da polikistik over sindromundan şübhələnir və s. direkt müalicəni başlayıblar, OKS-dən başlayıblar və nəticəsində də amma uşaqda yenə də hələ deyil, o da müalicəni də məsələn biz ən azından bir başlayırıqsa 6 ay müddətinə verilməlidir, 1 ay müddətinə biçkinlə dayandırgınla və ümumiyyətlə biz müalicəni uşaqlara birbaşa başlamağa sevmirik. Həm yan təsirləri çox olur, həm də ki müalicəsiz formada belə deyək də xüsusən də piylənməsi olan bir uşaqda altdan bir hormonal pozuntu yoxdursa, müalicədən öncəsini biz onun piylənməsini aradan qaldırsaq, elə ən əsas müalicəsi odur. Amma yəni uşaqda piylənmə bizə gəldi, hələ davam eləyirdi və müalicədə bir effekti yox idi. Valideyn deyir ki, özü ailədə də tromboza meyillik var, yəni hansı ki, OKS-nin verilməsinin əks göstərişdir. Yəni belə bu hallar çox olur. Bu bir nümunəsidir. Bizə gələndə onu şansa gətirir ki, hə, tamam, deyirik ki, onu düzgün yola yönləndirə bilirik. Bəziləri də olur ki, çox gec qalmış olurlar, düzgün getmirlər. Və yaxud da bir xəstə var idi, hətta öz belə işçilərimizdən biri idi. Uşağında, oğlan uşağının 7 yaşında piylənməsi var və belə deyək, cinsi üzvün kiçikliyi ilə şübhələnərək qorxub gəlmişdi. Baxdıq, müəyyən normal sadəcə olaraq artıq çəkisi olduğuna görə, belə deyək də, buna görə vizual olaraq görüntü kiçikdir. Bunu yenə arıqlamasını dedi. Valideyn yox, nənə uşağı durmayıb bir başqa bir cərrahın yanına aparıb və cərrah da deyib ki, təcil olaraq uşağa müalicə başlanmalıdır ki, uşaqda cinsi inkişafında fəsad yaranacaq. Heç bir, hər hansı bir hormon yoxladım, yox. Müayinəsini elədim, yox. Zaten əslində baxdıqda uşağı zaten biz fiziki müayinəsini eləyəndə görürük ki, hər şey normaldır. Yəni, valideyn yenə sağ olsun, çox özü, belə deyək də, bilgili idi. Dedi ki, mən sizə güvənirəm, amma siz desəniz ki, müalicə lazımdır, başlayarıq, yoxsa yox. Dedim, təbii ki, yox, lazım deyil. Yəni, əgər nənənin fikri ilə getsəydik və yaxud da digər böyük uroloquna, böyük cərrahlarına getsə, müraciət edirsə, onlar öz praktikasından gördüyündən həmən fikirləşəcək ki, hə, bunun başlamaq lazımdır. Amma fəsadlarını uşaqlarda nə fəsadları yarada bilər bilmədiyinə görə də, bəs o fəsadı ailə yaşayır. Buna görə də düşünürəm, inşallah illər içərisində, belə deyək də, valideynlər bizdə də xaricdə kimi uşaq qrupunda uşaq həkimlərinə müraciət edirlər ki, daha düzgün yönləndirsinlər. Biraz əslində bu məsələ son dövrlərdə ümumiyyətlə aktualdır. Oradan bəzən insanlar bilmir hansı problemə görə hansı həkimə yaxınlaşsınlar. Tibbin biraz şeydir. Son olaraq Aygün xanım, buradan valideynlərə, övlad sahibi olan valideynlərə ən çox da izləyicilərimizə hansı tövsiyələr vermək istərdiniz? Yeni övladı olan valideynlərə deyərdim ki, ilk 6 ay ərzində bir dəfə nazlanan uşaq endokrinoloq müayinəsində olsunlar. Və əgər daban testini hələ də verməyiblərsə, daban testini mütləq elətsinlər və sonrasında isə ildə ən azından bir dəfəsində yenə də uşaq endokrinoloq müayinəsinə həm boy çəki, cinsi inkişaf baxımından bir müayinədə olsunlar. Hər hansısa bir şübhəli əlamətlər görsələr uşaqlarında, qızlarda, oğlanlarda, məhz uşaq ixtisası həkimlərinə, uşaq endokrinoloquna müraciət etsinlər. Ginekoloqa, uroloqa yox, məhz uşaq endokrinoloqa müraciət etməkləri onları həm lüzumsuz, lazımsız müalicələrdən qurtaracaq, həm də müalicəyə gec qalmaqdan qurtaracaq. Çox sağ olun Aygün doktor, bugün gəldiniz. Öz peşəkarı olduğunuz sahə haqqında bizə geniş və ətraflı izahlar verdiyiniz üçün sizə bir daha dərin təşəkkürümü bildirmək istəyirəm. Mən təşəkkür edirəm dəvətiniz üçün və bu aktual mövzuya toxunduğunuz üçün. Ümidvaram ki, valideynlər üçün az da olsa bir maarifləndirici kontent yaratmış olduq bugün. Sağlıq Saatının bugünkü qonağı həkim, pediatr endokrinoloq, uşaq endokrinoloqu Aygün Musayev oldu. Videonu bəyənməyi, fikirlərinizi şərh bölməsində bölüşməyi və kanala abunə olmağı unutmayın. Sağlıq Saatına baxırdınız. Burada hər saniyə sizin sağlamlığınız üçün işləyir.